Bakıda ağaclar və yaşıllıq ərazi yandırıldı. Görüntülər paytaxtın Xətai rayonu Gəncə prospekti 25 ünvanındandır. Sakinlər iddia edir ki, yanğınlar əsasən axşam saatlarında MTK-nın bir qrup işçiləri tərəfindən həyata keçirilir. Biz bildiyimizə görə, deməli, Həyat Residence şirkətinin, tikinti şirkətinin, lap açıq deyirəm mən, nümayəndələridir. Çünki onlar vaxt aşırı bura gəlirlər, hər dəfə də gələndən sonra belə bir hadisə baş verir. Mənə zəng elədilər, yəni yuxarıki binadan zəng elədilər. Mən çıxdım balkona, gördüm həmən bu yanan ərazidən onlar çıxırlar, 4 nəfər çıxırlar. Dəfələrlə buranı yandırıblar. 2 aydan bir, ay yarımdan bir, 3 aydan bir gecə ilə gəlib yandırırlar. Ondan ağacların dibinə xlor tökürlər, yandırırlar. Bura bir park idi, özümüz salmışdıq. Bir bloklu 4 dənə, 5 dənə burada bina tikmək istəyir. Sakinlərin sözlərinə görə bu hal dəfələrlə təkrarlanıb. Elə baxanda gördüm artıq buradan yana gedir. Təsəvvür eləyin ki, o birinci mərtəbədən bir qışqırmaq qışqırışırdı. Allahın da olsun. Lərə tüstü dolma, ya şəxsən mənim anama maska keçirtdim ki. 5-ci mərtəbə hələ. Maska keçirdim, oksigen maskası yoxdur, bax onu keçirtdim. Məsələ ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə əlaqə saxladıq. Nazirlikdən Xəzər xəbərə bildirildi ki, məsələ ilə bağlı hüquq mühafizə orqanlarına müraciət ediləcək. Xətai rayonu Gəncə prospekti 25 ünvanında yaşıllıq sahədə baş verən yanğın zamanı 28 ədəd ağac və kol bitkisi yanaraq məhv olub. Araşdırma nəticəsində təbiətə 13.440 manat məbləğində ziyan dəydiyi müəyyən edilib. Faktla bağlı akt tərtib olunub, yanğının baş vermə səbəbinin müəyyənləşdirilməsi, eyni zamanda təqsirkar şəxslərin müəyyən olunaraq barələrində qanunamuvafiq tədbirlərin görülməsi məqsədi ilə toplanmış sənədlər hüquq mühafizə orqanlarına göndərilməsi üçün hazırlanır. Fövqəladə Hallar Nazirliyindən isə bildirildi ki, yanğın nəticəsində təxminən 500 kvadrat metr açıq sahə yanıb. Yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Yanğının baş vermə səbəbləri hazırda Nazirliyin Dövlət Yanğın Nəzarət Xidməti tərəfindən araşdırılır. Sakinlərin şikayəti ilə bağlı Həyat Residence ilə əlaqə saxlamağa çalışsaq da, əvvəlcə zənglərimizə cavab verilmədi, sonra isə suallarımızı cavablayan tapılmadı. Aynurə Xudaverdiyeva, Zöhrab Şirinov, Xəzər xəbər.